Son illərdə dünyanın bir çox yerlərində yanğınların sayı artıb. Ötən həftənin sonundan başlayaraq Türkiyənin 35 əyalətində 129 yanğın hadisəsi baş verib. Türkiyənin ardınca Azərbaycanın cənub bölgəsində Yardımlı rayonu Hunuba kəndi yaxınlığında, daha sonra isə Lənkəran rayonu Molaca kəndi yaxınlığında, eləcə də Osa küçə Meşəbəyliyinin ərazisində və Hirkan Milli Parkı ilə sərhəddə də yanğın hadisələri baş verib. Xüsusilə yay aylarında meşə yanğınlarının baş verməsi təbii sayılsa da, bu hadisələr artıq daha tez-tez baş verir. Bəs meşə yanğınlarına hazır olmaq, onların qarşısını almaq üçün hansı tədbirlər görülməlidir? Öncədən təhlükəsizlik konsepsiyası olmalıdır ki, bu ərazidə təhlükə, potensial təhlükə riskləri bunlardır. Və bu olduğu tədbirdə biz nə etməliyik? Önləyici konsepsiya hazırlanmalıdır. Təbii ki, bu da aidiyyatı üzrə müvafiq qurumların belə deyək, işidir ki, yəni bununla bağlı həmən ərazinin spesifikasına uyğun olaraq önləyici konsepsiya hazırlansın və insanlar daim məlumatlandırılsın. Nazirliyin mütəxəssisləri deyirlər ki, bugün Azərbaycan meşələrində yanğınlar ehtiyatsız davranmadan və ya meşədə iş və istirahət zamanı insanların yanğın təhlükəsizlik qaydalarını pozmaq səbəbindən baş verir. Bunun qarşısını almaq üçün isə Fövqəladə Hallar Nazirliyi bir sıra tədbirlər görməkdədir. Xidmətin təşəbbüsü ilə adiyyatı dövlət orqanlarının nümayəndələri də cəlb edilməklə vətəndaşlara yanğın təhlükəsizliyi qaydaları izah edilir. Yanğın hadisələrin baş verməməsi üçün görülməsi vacib olan zəruri tədbirlər adiyyat təşkilatlarının diqqətinə çatdırılır. Son vaxtlar ölkə ərazisində havaların çox isti və quraq keçməsi yanğın təhlükəsini artıran amillərdən biridir. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata əsasən, yay mövsümündə nazirliyin bütün müəssisələrində yanğın söndürmə dəstələri formalaşdırılır, müvafiq avadanlıqlar yanğın söndürmə texnikaları ilə təmin olunur, növbətçilik işləri təşkil edilir, meşə müəssisələri gücləndirilmiş iş rejiminə keçir. Xüsusi mühafizə olunan təbiət əraziləri və Fövqəladə Hallar Nazirliyinin yerli qurumları ilə birlikdə deməli imitasiya xarakterli yanğın yaradılaraq bura həm yerli icmaların cəlb olunması, həm könüllü dəstələrin cəlb olunması ilə birgə bu yanğının söndürülməsi üzərində təlim həyata keçirilir. Xalq arasında çox işlənən belə bir metafora var: ciyərim yandı. Bu günlərdə isə bu ifadə gerçək mənada işlənir. Çünki doğrudan da meşələr təbiətimizin ağciyərləri, planetimizdə havanı təmizləyən qiymətli sərvətimizdir. Və onu qorumaq yalnız müvafiq qurumların deyil, həm də hər birimizin borcudur. Nilufər Səlim, Zaur Əliyev, Space Xəbər. Dünya Azərbaycan.